Siyasi məhbus Mehman Qalandarovun Qudaxanı İstintaq Təzrixxanasında intihar xəbəri yayıldı. Mehman Qalandarov tənqidçi mövqeydə seçilib, bloqer fəaliyyəti ilə məşğul olurdu. Çetselin Konstantinussi edilən dəyişikliyə etiraz əlaməti olaraq Tbilisi-də Azərbaycan səfirliyi önündə keçirilən Biz kral istəmirik aksiyasının təşkilatçılarına və iştirakçılarına biri olub. Eyni zamanda o Tbilisi-də yerləşən Heydər Əliyevin heykəlinin önünə gəzərək qias və bayrama azadlıq tələb etmişdi. Mehman Qaləndorov Tbilisi-dən başa qayıtdıqdan sonra 7 fevral tarixindən narkotik ittihamı ilə həbs olunmuşdu.